Salam, Bakı şəhəri, Sabunçu rayonu, 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Bugünkü mövzuya başlamazdan əvvəl, gəlin zaman vahidləri ilə bağlı bildiklərimizi xatırlayaq. Biz vaxtı hansı vahidlərlə ölçürük? Ən kiçik zaman vahidi hansıdır? Bəli, düz tapdınız. Biz vaxtı gün, ay, saat, il, dəqiqə, saniyə, həftə kimi vahidlərlə ölçürük. Ən kiçik zaman vahidi saniyədir. Əgər bu vahidləri artan ardıcıllıqla düşsək, ən axırıncı hansı olar? Bəli, bu vahidlər içində ən böyüyü ildir. Bəs ildən də böyük zaman vahidi varmı? Bəli, ildən böyük zaman vahidi əsr və eradır. Məktəbdə dərs ili 9 aydır, tətil müddəti isə 3 aydır. Fəsillər aylarla ölçülür. Kiminsə səfərdən dönüşünü biz günlərlə, bəzən aylarla gözləyirik. İnsanın yaşı illərlə ölçülür. Ərzaqların saxlama müddəti günlərlə, bəzən aylarla, bəzən də illərlə ölçülür. Bəs görəsən, böyük vaxt intervalları necə hesablanır? Bunun üçün təqvimdən istifadə olunur. Söylənilən nümunələrdən belə aydın oldu ki, bugünkü dərsimizin mövzusu təqvimdir. Əvvəlcə gəlin, təqvimin yaranma tarixi ilə tanış olaq. Hələ qədim insanlar, günəş, ay və ulduzlar üzərində apardıqları müşahidələr əsasında gecə və gündüzün bir-birini əvəz etməsinin, fəsillərin dəyişməsinin qanuna uyğunluğunu aşkar etmişlər. Bu qanuna uyğunluqlarla da zamanı ölçürdülər. Lakin 365 günün bir il kimi qəbul edilməsi uzun bir tarixi yol keçmişdir. Qədim Misirlilər Nil çayında bir daşqından o biri daşqına qədər olan müddəti il kimi qəbul edirdilər. Lakin onlar bu daşqınların arasındakı vaxtın Sirius ulduzunun doğması arasındakı vaxta görə gecə və gündüzün dəqiq sayını müəyyən edirdilər. Misirlilər o vaxtlar üçün mükəmməl bir təqvim yaratdılar. Hər ayda 30 gün olmaqla ili 12 aya böldülər. Amma bu halda il çox qısa alındı. Sirius ulduzu bu halda 5 gün geç çıxırdı. Misirlilər yer Allahı Qleb və onun arvadının şərəfinə 5 bayram günü də əlavə etdilər. Beləliklə, il 365 gün oldu. Lakin il yenə də qısa idi. Müşahidələr göstərirdi ki, Sirius ulduzu hər 4 ildə bir sutqa gecikir. Təxminən 2000 il bundan əvvəl Çar Ptolomeyin əmri ilə təqvibə 4 ildən bir Allahların şərəfinə bir bayram günü də əlavə edildi. Lakin bu halda da təqvim vaxtı 128 il ərzində həqiqi vaxtdan bir gün az olurdu. Təqvim üzərində növbəti dəyişiklik Roma imperatoru Yuli Sezar tərəfindən aparılmışdır. Bu, Yulian təqvimi adlanır. Bu təqvimə görə il 365 gündür. Hər 4 ildən biri isə il 366 gün olur. Son dəyişiklik 1582-ci ildə Roma imperatoru 13-cü Qriqori tərəfindən aparıldı. 1582-ci il oktyabrın 4-dən sonrakı gün oktyabrın 15-i sayıldı və bununla da itmiş 10 gün təqvim üzərində bərpa edildi. Bu təqvim indi biz istifadə etdiyimiz təqvimdir. Bu təqvim Qriqoryan təqvimi adlanır. Təqvim günlərinin itməməsi üçün xüsusi qayda tətbiq edildi. Belə ki, hər 4 ildən bir və sonu 2 sıfırla bitən birinci 2 rəqəminin göstərdiyi ədəd 4-ə qalıqsız bölünən, məsələn, 1600, 2000 və s. illər uzun il, yəni 366 gün kimi hesablandı. Bu hesabla itki 128 ildə bir gün deyil,
3300 ildə bir gündür. Lakin bəzi dini məsələlər üzündən Romada qəbul olunmuş yeni təqvim Rusiyada bir qədər gec qəbul olundu. Bu zaman köhnə təqvimlə yeni təqvim arasındakı vaxt fərqi 13 gün təşkil edirdi. Odur ki, 1918-ci il fevralın 2-si 1918-ci il fevralın 15-i kimi qəbul edildi. Ona görə də köhnə yeni il yanvarın 13-ündə qeyd olunur. Əslində, bugün istifadə olunan təqvim qədim Misirlilərə məxsusdur. Sadəcə, bu təqvim üzərində müəyyən dövrlərdə Romalılar tərəfindən dəqiqləşdirmələr aparılmışdır. Ərəblər isə ilin başlanğıcı üçün Məhəmməd Peyğəmbərin Məkkədən Mədinə şəhərinə köçməsi, yəni hicrət gününü, miladi tarixlə 622-ci il 16 iyulda götürmüşlər. Müsəlman ölkələrində geniş yayılmış bu təqvim isə hicri tarix adı ilə məşhurdur. İndi isə gəlin, yadda saxlayın rubrikasını nəzərdən keçirək. Bir era bərabərdir 1000 il. Bir əsr bərabərdir 100 il. Bir il 12 aydan ibarətdir. Bir il 365 və ya 366 günə bərabərdir. Bir ayda 30 və ya 31 gün, 28 və ya 29 gün var. Bir həftə bərabərdir 7 gün. Bu məlumatlardan istifadə edərək bir tapşırıq nümunəsinin həllinə baxaq. 3 əsr 25 il neçə ildir? 5 il 8 ay neçə aydır? 3 həftə 10 gün neçə gündür? Əvvəlcə gəlin, 3 əsr 25 ilin neçə ilə bərabər olduğunu tapaq. Artıq bilirik ki, 1 əsr 100 ildir. Deməli, 3 vur 100 üstəgəl 25 bərabərdir 325 il olacaqdır. 1 il bərabərdir 12 ay olduğundan, 5 il 8 ayın neçə aya bərabər olduğunu hesablayaq. Bunun üçün 5-i 12-yə vurub, üzərinə 8-i əlavə etmək lazımdır. 5 vur 12, üstəgəl 8 bərabərdir, 68 ay olacaqdır. Bir həftə 7 gündür. Deməli, 3 həftə 10 gün, 3 vur 7, üstəgəl 10 bərabərdir, 31 gün olacaqdır. Beləliklə, bugünkü dərsimizdə biz təqvim və onun yaranma tarixi ilə bağlı məlumat əldə etdik. Bununla da dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.